Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tovuz rayonunun Dondar Quşçu kəndində öldürülən 10 yaşlı Nərmin Quliyevanın qətlində təqsirli bilinən İlkin Süleymanovun cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Bir yaz verir ki, Gənc Ağır Cinayətlər Məhkəməsində hakim Dadaş İmanovun sədirliyi ilə baş tutan prosesdə Nərminin əmisi Arif Quliyev təkrar dindirilib. Qeyd olunub ki, Nərmin Quliyeva 2019-cu il noyabrın 21-də sonuncu dəfə bu əmisigildə olub, ondan sonra itkin düşüb. Arif Quliyev deyib ki, günorta saatlarında Nərmin onlarda təxminən bir dəqiqə dayanıb və gedib. Ondan təxminən bir saat yarım sonra böyük bacısı Şəbnəm gəldi. Dedi ki, Nərmin hələ də evə gəlməyib, özü də bacısının burada olub olmadığını dəqiqləşdirmək üçün gəlib. Nərminin bizdə olmadığını bildi və evlərinə qayıtdı. Arif Quliyev qeyd edib ki, Nərminin harda olduğu bilinməyib. Nərminin atası Şərif Quliyev həmin gün axşam saat 18:00 radələrində bizə gəldi. Oradan da qonşu kəndə toy axşamına getdi. Daha sonra Arif Quliyev vəkillərin suallarına cavab verib. O deyib ki, İlkin yanvarın 6-sında saxlanıb. İlkini həmin gün polis şöbəsinə aparmışdılar. Saxlandığını həmin gündən bilirdi. Uşağın 3 mərasimində mağarda Kamal Qılıcov cəmatı yığaraq dedi ki, uşağı öldürən İlkindir. Arif Quliyevin sözlərinə görə yanvarın 6-sında axşam qardaşı qızının meyitinin kəndi yandırılmış vəziyyətdə tapıldığını eşidib və hadisə yerinə gedib. Mən gedəndə çoxlu polislər vardı. Meyitə lap yaxından baxmadım, aramızda təxminən 5 metr məsafə olardı. Elçin adlı prokuror dedi ki, sizin uşaqdır. Cəmaat danışırdı ki, meyiti İlkin söndürüb. Onların evinin yanındaydı. Gedərək atasına xəbər verdim, onlar da həmin yerə gəldilər. Arif Quliyevin dindirməsi zamanı məlum olub ki, uşağın atası da gələndə meyitə baxmayıb, heç anası Aynur İsmailova da nə həmin gün nə də sonradan tapılan meyiti görməyib. Məhkəmədə o da məlum olub ki, Nərmin itkin olduğu müddətdə kəndə evlərdə axtarışlar aparılıb. Dondar Quşçuya gətirilən əhliləşdirilmiş itlər uşağın əmisi Arif Quliyevin onunla eyni həyətdə yaşayan nənəsinin və yanaşı həyətdə yerləşən qonşunun evlərinə daxil olub. Qohumlar, polislər başqa evlərə də baxış keçirilib. Arif Quliyev istintaqı ifadəsində deyib ki, İlkin Süleymanovun əmisi oğlu keçmiş polis əməkdaşı Murad Süleymanov axtarışlar vaxtı onlara məxsus evlərə baxış keçirməkdən yayındırmağa çalışıb. Məhkəmədə isə bu məsələ ilə bağlı fərqli danışıb. O evlərə baxış keçirməyə qadağa qoyulmamışdır. İstəsəydi, baxa bilərdi. Sadəcə Murad özü polis olduğuna görə baxmamışıq. Növbəti proses noyabrın 3-də davam edəcək. İttihama görə 2019-cu il noyabrın 19-unda itkin düşən Tovuz rayonunun Dondar Quşçu kənd sakini 10 yaşlı Nərmin Quliyevanın qətlə yetirilərək yandırılan meyti bu il yanvarın 6-sında kənd ərazisində aşkar edilib. Daxili İşlər Nazirliyi Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluğun əməkdaşlarının ibarət istintaq əməliyyat qrupu tərəfindən cinayətin açılması istiqamətində həyata keçirilmiş təxirəsalınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində bu ağır cinayəti törətməkdə şübhəli bilinən Dondar Quşçu kənd sakini işləməyə 1973-cü il təvəllüdlü Süleymanov İlkin İbrahim oğlu tutularaq istintaqa cəlb edilib. İş üzrə çoxsaylı şahidlər dindirilib, məhkəmə tibbi, məhkəmə bioloji, məhkəmə kimyəvi ekspertizaları təyin edilib və digər zəruri istintaq hərəkətlər aparılıb. İstintaq əməliyyat qrupu tərəfindən Süleymanovun yaşadığı evin həyətinə giriş qapısının və həyətə döşənmiş süni daş örtüyünün üzərindən Quliyevanın saxlanıldığı otaqda olan çarpayının örtüyü və pərdənin üzərindən qana bənzər ləkələr, eləcə də iş üçün əhəmiyyət kəsb edən digər əşyalar maddi sübut kimi götürülüb. İlkin Süleymanov şübhəli şəxs qismində müdafiəçinin iştirakı ilə dindirilərkən törətdiyi əməli tam etiraf edib. İstintaq orqanı tərəfindən İlkin Süleymanovun barəsində Cinayət Məcəlləsinin 120.2.4, 120.2.9, 144.345.3-cü maddəsi ilə ittiham elan edilib.